Mərkəzimiz artıq 8 ildir fəaliyyət göstərməkdədir. Bu müddət ərzində biz istər qaraciyər, istərsə də öd yolları və pankreas üzərində artıq 200-dən artıq əməliyyat icra etmişik. Eyni zamanda mərkəzimizdə orqan transplantasiyası olduğu üçün donor əməliyyatları, yəni hepatektomiya əməliyyatları, o da qaraciyər əməliyyatları sayılır. Bu əməliyyat sayımız artıq 100-dən artıqdır və uğurlu şəkildə mərkəzimizdə icra edilməkdədir. Qaraciyər və öd yolları pankreas üzərində aparılan əməliyyatlar ümumiyyətlə ümumi cərrahiyyənin ən ağır əməliyyatlar silsiləsindən gedir. Yəni bu əməliyyatları icra etmək üçün uzun müddətli bu əməliyyatlar üzrə bir tədris keçmək lazım və bunda təcrübə olmaq lazımdır. Ümumiyyətlə dünyada qaraciyər, öd yolları və pankreas üzərində aparılan əməliyyatlar ən uğurlu transplantasiya mərkəzlərində icra olunur. Çünki transplantasiya mərkəzlərində qaraciyər əməliyyatları daha çox olduğu üçün bu mərkəzlərdə olan cərrahların təcrübələri daha artıq olur. Yəni daha çox olur. Bunu dünya təcrübəsi göstərir. O cümlədən bizim mərkəzimizdə də qaraciyər üzərində, qaraciyərin şişləri, istərsə digər xəstəliklər üzərində aparılan əməliyyatlar, istər qaraciyərin böyük həcmli rezeksiyaları, istər kiçik həcmli rezeksiyaları, öd yolu şişləri üzərində aparılan əməliyyatlar və yaxud da ki, öd yollar üzərində olan rekonstruktiv əməliyyatlar, pankreas vəzinin müxtəlif xəstəlikləri və şişlərində aparılan əməliyyatlar bizim xəstəxanamızda komandamız tərəfindən uğurlu şəkildə icra edilməkdədir.